Salamlar, vaxtınız xeyir olsun. Yeni bir mənzilimiz çıxıb satışa. Mənzil Xırdalanda Crystal Option 2 yaşayış kompleksində 42 kvadrat metr tam təmirli kredi şərtlərlə satılan bir mənzilimiz çıxıb satışa. Mənzilin şərtlərini videonun sonunda qeyd edəcəm. Gördüyünüz bura qonaq otağıdır. Mənzil bir otaqlıdır. Bir mətbəx, bir qonaq otağı və təşkilən mənzil kredi şərtlərlə satılır. Bura gördüyünüz qonaq otağıdır. Mənzil tam təmirlidir. Su, qaz, işıq daimidir. Təbii ki də kupçası var. Kanalımızda sizin zövqünüzə uyğun digər videolarımız da var. Təbii ki abunə olub izləyə bilərsiniz. Kredi şərtlərini videonun sonunda qeyd edəcəm. Mən ümumiyyətlə hər çəkdiyim evdə qeyd edirəm. Xırdalanda ən gözəl yaşayış kompleksi Crystal Option yaşayış kompleksidir. Çünki mətbəx, market, avtobus dayanacağı tam yaxınlıqdadır və sürətli qatar. Birbaşa şəhərə gedən sürətli qatar. Gördüyünüz kimi bura qonaq otağıdır. Mən sizə gedib mətbəxi çəkib göstərəcəm. Bura isə gördüyünüz mətbəxdir. Mətbəx mebeli qalır, çıxarılmır. Gördüyünüz kimi bura isə mətbəxdir. Mənzilin kredi şərtləri isə 20.000 ilk ödənişlə aylıq 410 manat ödəməklə tək şəxsiyyət vəsiqəsi ilə bu mənzilə sahib ola bilərsiniz. Hörmətli müştərilərimiz, daha ətraflı məlumat əldə etmək istəsəniz YouTube kanalımıza abunə olub və aşağıdan çıxan nömrələrlə əlaqə saxlaya bilərsiniz. Gördüyünüz bura isə holdur. Gəlin sizə sanitar qovşağını da göstərim. Bura isə sanitar qovşağıda aksesuarlar tam yığılı vəziyyətdədir. Ümumiyyətlə mənzil yeganə vəziyyətdədir. Bu günə bu qədər. Təşəkkür edirik. Sağ olun.